Azərbaycan silahlı qüvvələrinin cavab atəşi nəticəsində Ermənistan tərəfi böyük itkilər verib. Bakus xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin sözçüsü Şuşan Stepanyan öz Facebook səhifəsində bu barədə paylaşım edib. O bildirib ki, 10 hərbi qulluqçu yaralı vəziyyətdə xəstəxanaya yerləşdirilib. Onlardan birinin vəziyyəti xüsusilə ağırdır. Ancaq Ermənistanın real itkiləri bundan qat-qat çoxdur. Praktika onu göstərir ki, ermənilər hər dəfə Azərbaycana qarşı təxribat törətdikdən sonra ağır itkilər verərək ölü və yaralı sayılarını sonrakı günlərdə hissə-hissə açıqlayırlar. Ona görə də özümüzə. Gələn günlərdə Ermənistan Kiyevdə erməni hərbi qulluqçularının avtomobil qəzasına düşərək həlak olması, top vurması nəticəsində vəfat etməsi xəbərlərini gözləyirik. Qeyd edək ki, 12 iyul tarixində Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşlərindən istifadə edərək hücuma keçməyəcək, göstərib. Azərbaycan ordusu düşməni yerində oturdub və cavab zərbələri endirilib. Bölmələrimizin dəqiq atəşi ilə darmadağın edilib. Qarşı tərəf itkilərini gizlətməklə ictimaiyyətini aldatmağa davam edir. Ən son xəbərlər üçün kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın.